Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm, Nihat Ağasoy. Təbii ki, studiyamızda qonaqlarımız da var. Beləliklə, Futbol Üstəgəl qəzetinin əməkdaşı Sərxan Müsalı və verilişimizdə daha tez-tez gördüyünüz Futbol Presas saytının baş redaktoru Elçin Cəlilov bizimlədir. Hər ikiniz xoş gəlmişsiniz. Verilişimizi bir qədər qeyri-ənənəvi başlamaq istəyirəm. Niyə görə? Çünki Sərxana verilişdən qabaq da bunu deyirdim. Bugün İranın Kirmanşah şəhərində sərbəst güləş üzrə milli komandamız Dünya Kubokuna start verib və artıq bildiyimə görə Rusiya ilə görüşlər də başlayacaq. Sərxan, bu haqda məlumat ver. Ümumiyyətlə, güləş komandamızdan nə gözləyə bilərik və Dünya Kuboku bizim üçün nə dərəcədə vacib bir turnirdir? Hər halda bu turnirdə bizim iki qələbəmiz də var. Verilişimizin adı topçu olsa da, arada digər idman növlərinə də yeri gəldikcə vaxt ayırmağı daha məqsədə uyğun sayıram. Özün də qeyd etdiyim kimi güləş, yəni milli idman növü olduğu üçün yəqin ki, bu baxımdan istisna etmək olar. Güləşdə Dünya Kuboku önəmli yarışlardan biri sayılır, çünki bu komanda yarışıdır. Yəni, dünya çempionatı və Avropa çempionatı fərdi olsa da bu komanda yarışıdır və bunun ayrıca bir özəlliyi var. Azərbaycan yığması 2 dəfə 2004 və 2009-cu ildə Dünya Kubokunun sahibi olub və dünyanın ən güclülərindən biri sayılır. Bu yarışa yığmamızı tam optimal heyətlə yollanmayıb yığmamız, çünki eksperimental heyət. Müəyyən qədər belə demək olar. Bu belə deyək də bizdə aparıcı güləşçilərdən Toğrul Əsgərov yarışa getməyib. Onun səbəbi məlum oldu mu? Yəni, yəqin ki, mən dəqiq bilmirəm, yəqin ki, ancaq zədə ilə bağlı ola bilər. Çünki digər aparıcı güləşçilər yarışa qatılıb. Xetar Qazimov da bildiyimiz kimi yığmada karyerasını başa vurub. Bu yüzdən 97 kiloqramda başqa güləşçilər çıxış edəcək. Amma müəyyən mənada yenə də təəssüfləndirici məqam ondan ibarətdir ki, yenə də legionerlər üstünlük təşkil edir yığmamızda. 7 legioner və 5 yerli idmançı ilə yollanmışıq. Yaxşı olardı ki, ən azı heç olmasa yüngül çəkilərdə sırf ancaq öz idmançılarımızdan istifadə olunardı. Və özüm də qeyd etdiyim kimi ilk görüşdə güclü Rusiya yığması ilə hesab 4-4 olub, əlavə hesablamalara görə xal hesabında komandamız qalib gəlib. Yəni, qrupun belə deyə, favoritinə qalib gəlmişik. Ümid edirik ki, ən azı finala kimi komandamız irəliləyər. Yəni, final görüşləri də sabah olacaq. Bizə uğur arzulamaq qalanacaq. Yəni ki, güləş Elçin elə bir idman növüdür ki, yəni mən futboldan sonra ən çox sevdiyim idman növüdür. Ona görə də futboldan biraz az sevdiyim idman növü güləşdir. Sənin Sərxanın fikirlərini, hər hansı əlavələrin varmı sırf güləş barədə, yoxsa qayıdaq öz mövzumuza, futbola? Əlavə, dəstəyim ancaq ola bilər o fikrinə ki, xüsusən yüngül çəkilərdə bizə ehtiyac yoxdur legionerə. Ağır çəkilərdə bütün idman növlərində, təkbətə idman növlərində çətin tapılır Azərbaycanda, yəni o çəkidə peşəkar idmanla məşğul olan şəxslər. Amma yüngül çəkidə bizi dünyada yəni, heç vaxt legioner olmayan bir vaxtlarda Namiq Abdullayev, Atlantada gümüş, Sidneydə qızıl götürüb həmin heyə. Yəni, tamamilə qatdıram bu fikirə ki, yuxarı çəkiləri harca anlamaq olar, amma aşağı çəkilərdə ümumiyyətlə anlaşılmazdır legionerlərin cəlbi. Qayıtdıq öz mövzumuza və futbola. Heçin son tur. Nə dedin, nə göstərdi, nə gözləyirdin, nə gördük? Son tur göstərir ki, xüsusən qış fasiləsindən sonra da bu bir dinamik yüksəliş müşahidə olunur. Komandaların oyunlarında, azal kimi bir komanda, sonuncu pilədə gedən bir komanda belə liderlərlə oyunda əməli başlı döyüş göstərir. Yəni, sözünlə bədii, obrazlı mənazda, həm də həqiqi mənazda döyüşür bu komanda. Neftçi, aşağı pilələrdəki neftçi artıq qələbə xalları toplayıb, yerini outsiderlər mövqeyindən demək olar ki, yerini tərk edib, bir pillə irəliyib. Sumqayıt Avroliqalara düşmək uğrunda zirə ilə təkbətək o yer uğrunda, 4-cü yer uğrunda mübarizəsində son deyək ki, nəfəsə qədər vuruşur. Elə bunu neftçi ilə oyun da göstərdi. Deyərdim ki, keyfiyyətli oyun baxımından əlverişsiz hava idi. Meydança qarla örtülü idi, amma sürət kifayət qədər idi. Yəni, o hava şəraitinə görə həmin oyunun sürəti kifayət qədər yaxşı idi. Baxımlı oyun oldu. Düzdür, Fərhad Vəliyev komandasını 3, ən azı 3 real əla oyun keçirmişdi, çox əla. Xilas elədi, amma neftçidə xüsusən yeni cəlb olunan oyuncuların qış fasiləsində cəlb olunan legionerlərin ustalıq səviyyəsi Sumqayıtın gənc heyəti üzərində minimal hesablı qələbəni təmin elədi.
lider liderliyi uğrunda Qəbələnin mübarizəsi mənə gəlir ki, artıq fevralın 19-una qədər təxirə düşdü. Fevralın 19-unda Qəbələdə Qarabağla Qəbələ arasındakı qarşılaşma mən deyirdim ki, mövsümün ən maraqlı oyunu olacaq. İndidən artıq indidən yox, mən hətta deyirdim 2-3 tur əvvəldən həmin qarşıdakı oyun haqqında ətrafında kifayət qədər böyük ajitaj yaranmışdı. Tək ki bu ajitaj müsbət tonlarla davam eləsin və sona çatsın. Sərxan, Fərhad Vəliyevin çıxışı bir hər hansı emosiyalar verdi mi sənə? Yəni Fərhad doğrudan elə bir futbol sərgilədi ki, buraxılan qola rəğmən. Şəxsən mən neytral bir Azərbaycan futbolunun həvəskarı kimi, öz çempionatımızı daha yaxından izləməyi, özünə borc bilən bir adam kimi həmin oyunda Fərhad Vəliyevin top buraxmağını istəmirdim. Çünki doğrudan da möhtəşəm seyirləri var idi. Ümumiyyətlə, Fərhad Vəliyev qış fasiləsindən sonra deyərdim ki, yaxşı çıxış edir. Dünən o həmin oyunda da Sumqayıtın heyətində ən yaxşı futbolçu idi. Və bir məsələni qeyd edim ki, yəni Zdenek Folbrecht Neftçinin yeni transferi qeyd etdi ki, başla zərbə, səfərimsə o başla zərbə endirəndə inanılmaz bir qurtarışla çıxartdı topu və qeyd etdi ki, oyundan sonra mən artıq gol sevincimi qeyd etməyə qaçırdım ki, qapıcı o topu qaytardı. Yəni bu da artıq bu Fərhadın necə çıxış eləməyinin göstəricisidir. Belə deyək, ikinci gənclini, baharını yaşayır. Müəyyən müddət, bəlkə də öz səhvidir ki, uzun müddətlər Qarabağda ehtiyatda qalmağa razılaşdı. Bəlkə də vaxtında tərk edib əsas heyətdə dura biləcəyi komandaya keçsəydi, indi də bəlkə də yığmaya çağırılırdı. Ancaq hər halda bugün belə çıxış eləməyi təbii ki, bir sıravi Azərbaycanlı futbol sevər üçün sevindiricəldir. Belə bir deyim var, yəni bunu bütün qapçılar özləri də deyirlər ki, futbolda ən çətin götürülən zərbə başına vurulan zərbələrdir. Çünki başına vurulan zərbələrin x istiqamətini müəyyənləşdirmək hətta yerə dəyib sıçrayan topdan daha çətindir. Çünki başın quruluş elədi ki, topun onun hansı tilinə dəydiyini müəyyənləşdirmək çətin məsələdir. Həm də yaxın məsafədən vurulduğu üçün onu belə deyək, çıxarmaq çox. Daha möhtəşəm bir epizod da var idi orada. Daha doğrusu Azal Inter oyununda Nizami Hacıyevin Interin kapitanının Aqil Məmmədovun qorduğu qapıya vurduğu top. Səhv etmirəmsə, ötən mövsüm də Dalğa Arenada olarkən Azalı əvvəlcə Dalğa Arenada keçirirdi bu oyunlarını. Onda da səhv etmirəmsə, uzaqdan çox gözəl qol olmuşdu, amma bu qol daha möhtəşəm alındı. Nizami Hacıyevdə hərdən belə olur, yəni hərdən belə gözəl qollar vura bilir, uzaqdan yəni, yaxşı zərbələri var. İndi də onun yığmaya çağırılıb-çağırılmaması məsələsi gündəmə gəlib. Hər halda mənə elə gəlir ki, ona Qətərlə yoxlama oyunda ən azı şans vermək olar. Çünki özü də istəyir, o çox istəklidir. Və bu qolla da ən azı yoxlama oyunda ola biləcəyini, yəni haqq etdiyini göstərdi. Üçün, Sərxan fikrinə razısanmı? Yəni, səncə Nizami layiqdirmi milliyə? İndiki performansı ilə? Əlbəttə, mövsümə yaxşı başlayıb. Bu il özünü daha yaxşı hiss edir. Və Azala vurduğu qol göstərdi ki, yəni Nizami artıq milliyyət çağırılmalıdır. Yəni belə bir şərt yaranıb. Əgər çağırılmasa da şübhə yaranacaq ki, məqsəd nədir çağırılmamaqda. Sərxanın bildirdiyi kimi, yəni Qətərlə yoxlama oyununda mütləq onu çağırıb yoxlamaq lazımdır. Müşahidə eləməlidir ən azı Prasneçki. Çünki fiziki cəhətdən çox hazırlıqlı və ümumiyyətlə Nizami bizim üçün həm də biraz Azərbaycan futbolu üçün mənəvi cəhətdən də bir ad olaraq. Bilirik ki, Ermənistanın 17 yaşlarından həmin, varsa bir 10 il, ən azı 10 il olardı o tarix. Çox həyəcanlı bir dövrdə həmin vaxtı ki, neyəcəyik, qalib gələ bilərik, yoxsa yox. Həmin Nizaminin qolundan Azərbaycan komandası qalib gəlmişdi. Həmin o dövrdə Nizami bir futbolçu olaraq, ad olaraq futbolçu kimi diqqət mərkəzində olan futbolçulardan biri olub. Karyeranın, Azərbaycan futbolçularının ümumiyyətlə bir dırnaq arası desək, xəstəliyi var ki, 22-23 yaşından sonra eniş başlayır, bir də yüksəlik başlayır 27-28 yaşından sonra və karyerasının deyək ki, son rübündə başlayırlar oynamağa, nə bilim, can qoymağa. Nizamidə də artıq 28 yaşdır və keçən ilin, keçən mövsüm, deyək ki, xüsusən bu mövsüm əməli başlı diqqət cəlb verir özünə, qol vurduğu oyunlarda da, qol vurmadığı oyunlarda da Nizaminin fiziki göstəriciləri, nəzərləri özünə çəkir, həm də kifayət qədər yaxşı sürəti də var. Bəli, bəli. Dünyada çatışmayan cəhətlərdən, bizim ümumiyyətlə Azərbaycan futboluna xas olan mənfi cəhətlərdən biri də fiziki hazırlıqdır. Mən Nizamini fiziki cəhətdən kifayət qədər hazırlıqlı hesab edirəm. Xüsusən atletik futbol oynayan
Şimali İrlandiya, yəni Norveç kimi komandalara, indi Almaniya ümumiyyətlə hər tərəfli favoritdir. Yaxşı əks hücumlarda da istifadə eləmək olar bundan. Yəni düzgün taktiki. Yəni ən azı qeyd elədiyimiz kimi çağırıb yoxlamaq lazımdır futbolçunu. O onu bu iki mövsümdəki oyunu ilə, canfəşanlığı ilə tam haqq eləyib. Qəbələ Qarabağ və demək olar ki mövsümün ən önəmli oyunlarından biri. Hazırda Qəbələ Qarabağdan 3 xal geri qalır, amma Qəbələ evdə oynayır. Qəbələ özü də başa düşür ki, bu oyunda Qarabağdan alınan məğlubiyyət çempionluğun böyük ölçüdə əldən getməsi anlamına gələ bilər. Çünki Qarabağ kimi komandanın arada 6 xallıq fərqi əritmək problem olar Qəbələyə istənilən halda. Hətta Qarabağın da Qəbələnin də öz heyətlərdəki itkilərin sayına baxmayaraq. Kimi daha şanslı görürsən məhz həmin oyunda? Şans, bəli, futbol elə bir idman növüdür ki, şanslar orada, bəxt orada rol oynayır, kifayət qədər böyük rol oynayır, təkbətək idman mübarizəsindən fərqli olaraq. Amma mənə elə gəlir ki, bu oyun məşqçilərin taktiki mübarizəsi olacaq mənə elə gəlir. Çünki hər iki komandada ciddi itkilər var. Qarabağda Kintananın itkisi çox böyük ciddi itkidir. Ağabalanın sarıbələdə limitini doldurması, bəli, yəni, çünki sürətli reydlərdə Ağabala istifadə olunurdu. Yəni Qarabağın oyun üslubuna xas bir tərz idi və o tərzdən məhrum olacaq Qarabağ həmin oyunda ki, atletik cəhətdən üstünlüyü ilə seçilən Qəbələ kimi bir rəqibə qarşı sürətli futbolçu lazım idi. Qəbələ də əvəzində meydanın mərkəzində stoper kimi ümumiyyətlə heyətdə olan bütün futbolçular yoxdur. Oyna bilməyəcəklər. Ramaldanovdur, digər mərkəz müdafiəçiləridir. Zədə və kart səbəbindən oynamayacaqlar. Yaxşı olardı ki, hər iki klub müraciət eləmişdi Afiyaya, həm Ağabalanın sarı kartı ki, sonuncu sarı vərəqəni məlum oldu ki, hakimin səhvindən ona göstərilib. Həmçinin də mübahisələr doğuran Ramaldanovun Zirənə oyundakı ikinci sarı vərəqəsi onları ləğv eləyib, hər iki futbolçunu güzəşdə gedib bu oyuna buraxmaq olardı ki, daha temp, daha iddialı bir, daha bir baxımlı bir oyuna şahid olaq. Amma federasiya mövqeyi bu oldu. Buna da qarşı bir şey demək olmaz. Bir şey demək olmaz da niyə demək olar? Çünki əgər hakim səhv eləyibsə, bundan əvvəlki turlarda bəzən olub ki, hakimin səhvi nəzərə alınaraq kart ləğv olunub. Ona görə də xüsusən bu oyuna görə onu o qərarları vermək olardı. Amma nədənsə mənasız bir inad göstərildi. Qaldı ki, oyundan nə gözləyirik? Şansları mən bərabər sayıram. Çünki hər iki tərəfdə itkilər aşağı-yuxarı Qarabağın güclü olduğu mövqə əsasən meydanın mərkəzidir, mərkəz hissəsində də güclüdür. Düzdür, Richard oynayacaq, amma Quintana, Richardın ən çox yaxşı anlaşdığı oyuncu Quintana olmayacaq və qeyd elədiyimiz kimi sürətli oyuncu Ağabala olmayacaq. Qarabağın onurğa sütunun orta xəttdəki çatışmazlıqlar bunlardır. Qəbələ də deyərdim ki, zədələrdən əvvəl əsas güvəndiyi yer hələ müdafiə idi, müdafiədən yaxşı göstərdi özünü. Düzdür, açıq futbol oynadığına görə nə qədər qol vursa, ona yaxın bir miqdarda qol bıraxır bəndə. Amma mən deyərdim ki, Qəbələnin ən güvənli yerlərindən biri müdafiə idi və müdafiədə böyük itki var. Hər iki itki komandanın ən yaxşı olduğu nahiyələrdədir. Ona görə şanslara bərabər sayıram. Bu da səbəb yaradır ki, düşünəsən ki, burada artıq məşqçilərin taktiki savaşı əsas rol oynayacaq. Əlavən var mı Sərxan? Sizin fikirlərlə razıyam. Burada əsas məsələ məşqçilərin taktiki savaşında həll olunacaq. Ancaq mənə maraqlıdır. Görəsən Qarabağ ənənəvi oyun üslubuna üstünlük verəcək, yoxsa xaradır, bəli, daha çox rəqibin. Çünki hamı bilir ki, Qəbələnin üstün cəhəti topu dərhal alan kimi aqressiv hücumlara keçməkdir və Qəbələdəki 2-0 hansı ki ilk dövrədə qeyd olunur. Mən də məhz bu oyun anlayışı ilə belə deyək, qeydə alındı və ola bilər bəlkə də Qurbanov bu dəfə Qarçıq üçün sürpriz hazırlayıb daha çox müdafiəyə fikir verəcək. Biz adətən Qarabağda belə oyun üslubuna alışmamışıq. Və bir də əsas sual burada bu odur ki, yəni Stankovicin yanında mərkəz müdafiəçisi kim olacaq Qəbələdə? Ötən oyunda Rasim Ramaldanov cəzalı duruma düşür. Venudub da zədəlidir, həmçinin Rafael Santos da zədəlidir və belə olan halda Ürfan Abbasov mu, yoxsa gənc Murad Musayev mi variantı ortaya çıxır? Ürfan Abbasov Sumqayıtlı oyunda mərkəz müdafiəçisi kimi oynadı, ancaq ümidlərə doğrultduğunu demək olmaz, çünki məhz onun səhvindən sonra qol buraxılmışdı və maraqlı görək Qarçıq hansı addım atacaq və təbii ki, az öncə də qeyd etdim, oyun anlayışı necə olacaq və Azarki Şamili də burada təbii ki, önəmlidir. Mən eşitdiyimə görə Qəbələdə artıq hamı bu oyundan danışır və ümid edirəm ki, ən azı bu oyunda bu dəfə 4500 yerli stadionu biz dolu görəcəyik.
Maraqlı bir tendensiya var. Bəlkə də bu futbolun yazılmamış qanunudur. Ancaq məsəl üçün bir rəqib əsas rəqibinə, öz rəqibinə səfərdə keçirdiyi mövsüm ərzində hər iki oyunda məğlub olsa, onun hardasa sonradan qazanacağı çempionluğun özü də sual altına düşə bilər ki, yəni şəxsi göstəricilərdə, şəxsi oyunlarda üstələdiyin bir rəqib səndən sonraya qalır. Buna bənzər bir hal Avroliqanın qrup mərhələsində olmuşdu. Hansı ki, Qarabağın məğlub elədiyi PAOK qrupdan çıxdı son nəticəyə görə, Qarabağ qrupda qaldı. Yəni, Qarabağ sevərlər ümumi Azərbaycanlı futbol həvəskarları üçün də belə desək, bu müəyyən bir təsəlli kimi ürəklərinə sarı yağ kimi yayıldı ki, yəni Qarabağ istənilən halda qrupdan çıxan komandanı hər iki oyundudur. Bu dəfə Qarabağ Qəbələdə uduzacağı halda eyni hadisənin, eyni auranın, eyni mühitin yaranacağını proqnozlaşdırmaq olarmı? Qarabağ əgər uduzarsa səfərdə, burada Qəbələ uduzmuş olacaq. Yəni, sıradan bir komandaya uduzmayacaq. Çünki çempionluq yolunda əsas mübarizə apardığı və elə demək olar ki, Qarabağla son 2 ildə bərabər Avroliqada qrupa qədər irəlilənmiş bir komandayız. Qarabağdan fərqli olaraq 4 mərhələnin 4-ün də keçərək qrupa düşmüş bir komanda ilə oynasa, udursa, ona uduzmuş olacaq. Amma qeyd elədiyim kimi, psixoloji ton kifayət qədər yüksək olacaq. Bu da əsas amillərdən biridir. Orada hansı komanda daha sabit oyun tərzinə, bir-birinə öyrəşmə baxımından daha sabit oyun tərzinə malikdirsə, mən elə bilirəm ki, psixoloji cəhətdən özünü daha rahat həmin komanda hiss eləyəcək. Belə təhlillərimizi aparsaq ötəri, elə bilirəm ki, Qarabağ oyun kompaktlığı baxımından rəqibindən üstündür. Çünki bundan əvvəlki verişdə də qeyd elədik, Qəbələdə çempionluğa ümid verən bir heyət yoxdur. Bəzi mövqələrdə həddindən artıq güclüdür, bəzi mövqələrdə həddindən artıq zəifdir. Üstünə də çatışmazlıq gələndə, yəni müdafiə mərkəzindəki qeyd elədiyimiz çatışmazlıq gələndə, mən elə bilirəm ki, Qarabağ qarşı rəqib Qarabağsa və bu oyunda sənin müdafiə mərkəzində problemlərin varsa, Qarabağ mütləq o nahiyədən istifadə edəcək. Əvəzində də, amma Qəbələnin də hücumda indi artıq daha inamlı, özünə arxayın. Özəlliklə Subotiçin gəlişindən sonra hər iki Subotiç, oynadığı oyunlarda özünü yaxşı tərəfdən göstərir. Əgər Qəbələ qeyd elədiyimiz kimi, bəli, aqressiv hücumlar quran bir komandadır. Müdafiədən hücuma çox sürətlə, cinahdan və elə mərkəzdən sürətlə çıxmağı xoşlayan və bacaran bir komandadır. Əgər Qarabağın meydanın mərkəzindəki top saxlamağını, ki buna həddindən artıq güc sərf eləməli olacaqlar, fiziki baxımdan həddindən artıq güc lazım olacaq. Əgər bacaracaqlarsa, Qarabağın meydanda mərkəzində topu saxlamağı mani olsunlar, bunu bacarsalar, mən elə bilirəm ki, meydanın mərkəzindən ya Kverkvi, ya Ozovic bunlardan biri çətinlik çəkməyəcək Subotiçi topla təmin eləməyə. Subotiçi topla təmin eləyəndə deyərdim ki, 50%-dən yuxarısı qol ehtimalı böyük. Yaxşı vuruş texnikası var, ən azından qol uyumu, qapının hissiyyəti çox güclüdür. Qarabağ əsas silah olaraq mərkəzdəki uzaq zərbələrdən Ozovic ilə çəkinməlidir. Kvekvenin gözlənməz yaradıcı ötürmələrindən, yəni qolluq ötürmələrindən çəkinməlidir, onları gözləməlidir, daha çox ehtiyat eləməlidir onlardan. Bir də Subot üçün hər an qol vura bilmək ehtimalından. Əvəzində Qəbələ isə Qarabağın, mən deyərdim, meydanın mərkəzindəki əməlli başlı dominantlığına mani olmağı bacarmalıdır. Bunun üçün, ən çox bunun üçün çalışmalıdır. Səxın, proqnozun var mı oyun haqqında? Yəni, təxminən necə görürsən? Mən yəni istənilən halda bu heç-heçəni daha real nəticə hesab edirəm, amma biz burada bir məqamı da yəni xatırlayaq ki, burada hakimlik də önəmli rol oynaya bilər və indi bir çox ictimaiyyət arasında bu müzakirə olunur ki, hansı hakim bu oyuna təyinat alacaq. Düzdür, mən daha çox Fariz Yusufovun təyinat alacağını düşünürəm. Gənc, çünki FIFA referləri məhz bu komandaların oyununda belə deyək, yanıb və inanmıram ki, yenidən onlara təyinat verilər. Bu oyunda çox şey baş verə bilər, amma yenə də mən heçsən daha real nəticə sayıram. Heçsən də onda həmrəysən ki, sən hər ikiniz də eyni fikirdir. Nədənsə hər ikisi heçsə görür oyunu. Ya heçsə ya da, bilmirəm, niyəsə qələbənin Qəbələ tərəfdə görürüm, niyəsə. Yəni, Qarabağın qələbə şansını görmürsən. Yox, belə deyirdi, heçsə qələbə olacaqsa daha çox ehtimal 51%, 49% fərq var orada. Yəni 51% qələbələrin lehinə görəm. Çünki Qəbələ son nəfəsinə qədər vuruşacaq. Qarabağ biraz səfərdə oynadığına görə ola bilər ki, ehtiyatda oynadığına görə ola bilər, heç-heçə oynadığına görə. Harca kiçik bir səhv
qolla nəticələnə bilər. Səhən əks arqumentlərim var. Bir məsələ var ki, mən bu oyunda sizinə Qarabağı nisbətən şanslı görürəm. Nəyə görə? Çünki Qəbələnin üzərində təzyiq var, həmin qeyd etdiyin məsələ ki, hansı ki, xalq fərqi artıq 6-ya çatanda biləcək ki, praktik olaraq çempionluq əldən gedir. Təbii ki, üzərində daha çox təzyiq var, ancaq Qarabağ bir xal da sərf edir, ona görə daha rahat oynayacaq. Mən də 51% Qarabağa daha şanslı görürəm. Mən də tam fərqli bir fikir deyirəm. Qarabağ əgər belə düşünürəm ki, qələbiyə oynasa ola bilsin ki, daha yaxşı nəticə göstərə bilər. Qarabağ adətən heç-heçə və xala oynadığı oyunlarda bəzən məğlubiyyət uğrayır. Öz ana oyun tərzindən, yəni ki, yəni səfərdə öz üslubunla nə çəksə məğlub ola bilər. Oynamasa Qarabağ qələbə üçün oynasa, mən böyük ehtimalla heç 51% söhbəti yoxdur. Orada 80-90% Qarabağ qalib gələcək. Çünki Qarabağın heyət baxımından bayaq qeyd edirdim, oyun üslubu baxımından sabitliyi Qəbələyə nisbətən xeyli yüksəkdir. Sərxan, qeyri-adi nə baş verə bilər orada, həmin maçda? Bildiyimiz kimi, Peşkər Futbol Liqasının və də çempionatın sponsorunun dəstəyi ilə bütün idman jurnalistləri, media mənsubları həmin gün demək olar ki, hamısı Qəbələdə olacaqlar. Buna nəqliyyat da ayrılıb artıq. Xüsusi maraqlı qeyri-adi, oyunda qırmızı vərəqə, hər hansı aqressiya, bunu aparmır ki hər şey. Biz adətən həm bu klubları bu mövsümə qədər belə deyək, nisbətən dost klub kimi görmüşük, amma bu mövsümdən o belə hakim mübahisəli hakim qərarları artıq klublar arasında soyuq müharibə yaradıb. Düzdür, bunu etiraf etməsələr də, amma belədir. Yəqin ki, emosiyalar ən yüksək həddə olacaq və mən qırmızı olma ehtimalını, yəni istisna etmirəm. Yetərincə real görünür və qırmızı alacaq komandanın da məğlubiyyəti təbii ki, realdır. Çünki rəqibə qarşı, belə güclü rəqibə qarşı azlı say azlığında oynamaq çətin olacaq. Və məhz qeyri-adi hadisə ola bilər. Yəni başqa digər oyunlar, oyunların dönəmi böyükdür, amma istənilən halda bu maçın hamısı kölgəsində qalır. Yəni, bu elə bir oyundur ki, bir halda ki, media mənsubları da dediyim kimi 80-90% həmin gün Qəbələdə olacaq. Oyundan 2 saat əvvəl Sumqayıtda oyun var, səhvləmiz Sumqayıt azalır. Oyunların yetim saymalar. Amma yəni, son mənim öyrəndiyim rəqəm 50-dir. 50 jurnalist qeydiyyatdan keçib Qəbələyə getmək üçün. Yəni, bu da təsadüf deyil, çünki mövsüm boyu bu oyun ətrafında böyük ajotaj var, mediada olmaq, orada olmaq istəyir. Gözlənilməz nələrsə baş verəcəyini təbii proseslərə çıxmaq şərti ilə mən gözləmirəm. Çünki oyunun şərtçilik baxımından deyərdik ki, ən yaxşı şərtçilər təyin olundu ora. Gündüz Abbasadə və Rüstəm Əfsəli, digərlərini o mənada deməyəm. Yəni, sanki elə oyunun ruhuna uyğun şərtçilər təyin olunub ora. Yoxsa kifayət qədər bizim hörmət elədiyimiz, çox sevdiyimiz digər şərtçilər də var. Hakimlik baxımından Sərxanla mən də onun fikrinə qatılıram. Böyük ehtimalla Fariz olacaq. Farizin təcrübəsi belə oyunlarda böyükdür. İstəməzdik ki, istəsə, özü istəsə səhv buraxmaz. Nə qədər temp yüksək olsa da, Fariz buna bu vəziyyətə hazırdır kifayət qədər. Yəni, hər halda sürəti biraz aşağı ola bilər, meydan, yaşı çoxlu olaraq təcrübəsi var. Təbii örtüklüdür. Bax, bu da hər şey sanki oyunun yüksək səviyyədə keçməsi üçün hazırdır. Qalır komandaların öz aralarında tam peşəkarlığa uyğun, centilmenliyə uyğun bir mübarizə aparmaq. Əlavəni mən izləyicilərimiz üçün eləyəcəm. Qalır yalnız bacardıqları şəkildə futbol oynamaq və bütün səhvləri hakimlərin və ya laismanların və ya dördüncü hakimin eyni zamanda qazonun üzərinə atmamaq. Təəssüf ki, həmişəki kimi yenə də bizə ayrılan vaxt sona çatır. Sağollaşmaq vaxtıdır. Növbəti görüşlərimizdə hər birinizə ayrı-ayrılıqda və yaxud da ki, bir yerdə görmək ümidi ilə. Sağ olun, dəyərli izləyicilər. Sağlıqla qalın.